Bel ağrıları insanlar arasında ən geniş yayılmış ağrıların səbəblərindən biridir. Bel ağrıları müxtəlif səbəblər nəticəsində yarana bilər. Bunlardan birinci yerdə fəqərə arası disklərin degenerativ distrofik dəyişiklikləri durur. Buna əvvəllər ən çox osteoxondroz xəstəliyi də deyilirdi, amma hal-hazırda bu fəqərə arası disklərin degenerativ distrofik xəstəliyi kimi yer alır. İkinci yerdə ən çox yayılmış səbəblərdən biri bel əzələlərinin gərginliyi və bununla əlaqədar olaraq yaranan miofasial ağrılardır. Üçüncü yerdə bel ağrılarının səbəbləri içərisində qarın boşluğu orqanlarının, böyük çanaq və kiçik çanaqlı olan orqanların hər hansı bir problemi nəticəsində ikincili olaraq yaranan bel ağrılarıdır. Burada əsas səbəb müalicə olunmaqla yanaşı, eyni zamanda müvafiq ixtisas həkimlərinin, uroloqların, ginekoloqların, gastroenteroloqların birgə müalicəsi əsas götürülür. Bel ağrılarının əlamətləri bilavasitə özünün xəstənin bel oma nahiyəsində və yaxud da ki aşağı ətraflarda müxtəlif xarakterli ağrılar, keymə, hissiyyat pozunluqları, əzələ dartılmaları, qıc olmaları və s. bu kimi əlamətlər şəklində özünü büruzə verə bilər. Pasiyent ilkin olaraq həkimin qəbuluna gələn zaman onun şikayətləri dinlənildikdən sonra xəstəliyin yaranma səbəbləri dəyərləndirilir və bundan sonra pasiyent həkim tərəfindən müayinə olunur. Bunun üçün pasiyent əl ilə onurğa sütununda fəqərələr bir-bir müayinə olunur və fəqərələrin öz aralarında normal işləyib-işləməməsi dəyərləndirilir. Bundan sonra pasiyentə müvafiq laborator və instrumental müayinə metodları vasitəsilə dəqiq diaqnozun qoyulması mümkün olur. Düzgün dəqiq diaqnoz qoyulduqdan sonra xəstələrə mərkəzimiz tərəfindən ən müasir və effektiv müalicə üsulları tətbiq olunur. Bu müalicə taktikaları vasitəsilə minlərlə pasiyentlərimiz öz sağlamlıqlarına yenidən qovuşublar.